Hazırda ölkədəki vəziyyət kritik olaraq qalır. Bunu hər günkü rəsmi məlumatlarda açıqlanan rəqəmlər özünü göstərir. Kifayət qədər ciddi göstəriş verildi dövlət tərəfindən. Evdə otur, bayıra çıxma əmri demək olar ki, verildi. Və bayıra ərzaq məhsulları almağa yalnız bir nəfər ailədən çıxa bilər. Və auto-sertifikasiya vərəqi göstərməklə bir moduldur, onu doldurmalısan. Və bayırda olmağına səbəbini göstərməlisən. Yalnız ərzaq məhsulu almağa çıxa bilərsən, sağlamlığınla bağlı məcburi hallar olduqda çıxa bilərsən, kimsə özünü pis hiss edirsə təcili yardıma təbii ki başvura bilər, amma həmişə auto sertifikasiya vərəqəni maşında saxlamaq lazımdır, yəni üstündə götürmək lazımdır. İşə gedirsənsə işə getmə səbəbi kimi göstərə bilərsən, məsələn biz həkimlər işə getmə səbəbi göstəririk və ya işdən evə öz ev yaşayış ünvanına giriş səbəbi kimi göstərə bilərsən. Yəni o vərəq üstündə olmalıdır, yoxsa cərimə belə yazırlar. Başqa bir göstəriş şimal zonalarında olan kritik yerlərdən mərkəzi və cənubi İtaliya doğru hərəkət edən şəxslər öz yaşayış ünvanlarına çatdıqda səhiyyə orqanlarına məlumat verməlidirlər, öz ailə həkimlərinə məlumat verməlidirlər və özlərini auto karantinə qoymalıdırlar. Bu deməli göstərişlərə riayət etməyənləri belə cəza tədbirləri gözləyir. Xəstəxanalarda da vəziyyət kritik olaraq qalır. Xüsusən şimal əyalətlərində vəziyyət gərgindir. Daha çox əziyyət çəkən şəhər Bergamo şəhəridir. Buna baxmayaraq başqa şəhərlərdə də Lodi, Cremona, Milanın özündə də kifayət qədər yüksək rəqəmlər qeydə alınır. Və Lombardiya ilə yanaşı, həmçinin Veneto, Piemonte, Emilia-Romagna, Marche regionlarında da rəqəmlər yüksəkdir. Hazırda azərbaycanlı vətəndaşların COVID-ə yoluxma halı qeydə alınmıyor İtaliyada. Digər əcnəbi vətəndaşlardan ilk qeydə alınana Çin Xalq Respublikasının olan bir cütlüyü idi ki, onlar da xəstəxanada müalicə aldıqdan sonra, bir müddət sonra evə, ev karantininə artıq göndəriliblər. Əgər martın 8-nə qədər karantinə alınan şəhərlər, region barəsində ayrı-ayrıca danışa bilərdiksə, ayın 8-dən etibarən konkret şəhər, provinsiya, region yox, bütövlüklə İtaliya yarımadası və iki adaları ilə birlikdə bütün İtaliya karantindədir. Demək olar ki, bütün iş yerləri bağlanıb, bar, restoran bağlıdır. Yalnız olaraq ərzaq məhsulları dükkanı, apteklər, köşklər, bəzi fabrikalar hələ ki açıqdır. Çox güman ki, onların da bağlanmasına doğru gedəcək. Bayıra çıxdığımız halda digər şəxslərlə 1 metr məsafə saxlamağımız məsləhət görünür. Həmin o açıq olan obyektlərə getdiyimiz zaman məcburi əlcək geyinməyimiz tələb olunur. Ərzaq məhsulları rəflərində digər şəxslərlə 1 metr məsafə tutmağımız tələb olunur. Konkret bu əlamətlər koronavirusu dəqiqliklə göstərir deyə spesifik əlamətləri yoxdur. Daha çox yüksək hərarət, quru öskürək, nəfəs darlığı ilə özünü büruzə verə bilər və həmçinin başqa əlamətlər də burun tutuqluğu, burun axma, öskürəklə də, həmçinin diareya, qarın ağrısı, ishalla da özünü göstərə bilər. Son aylardakı təcrübələrdən irəli gələrək Çin həkimləri iki məqalə dərc eləyiblər ki, orada hətta koronavirusun 10% hallarda mədə bağırsaq sistemi əlamətlərindən özünü göstərdiyi belə bir uzu olmub. Yəni, tək respirator əlamətləri yox, həmçinin ishal, qarın ağrısı, ürək bulanma, qusma əlamətlərindən belə özünü göstərə bilər və həmçinin də respirator koronavirusdan sağalan şəxslərin nəcis analizində sağalmalarına baxmayaraq hələ ki, koronavirusa qarşı pozitiv çıxmaları da aşkarlanır. Maska və spirtdən başqa ələri kifayət qədər yumaq lazımdır. Antibiotik, antivirus əleyhinə dərmanlardan istifadə ehtiyac yoxdur. Başqa insanlarla kontakt azaltmaq lazımdır, evdə oturmaq lazımdır. Ərzaq dükkanlarına məsləhət görərdim ki, indi bilmirəm, Bakıda bizdə əlcəklər qoyulubmu, qoyulmubmu, takılması məcburidirmi? Özünüzə əlcəklər götürün. Çünki gözün seliyi qışasından, ağzın seliyi qışasından da yoluxmamağı hələ elə də məlum deyil. Yəni, bu son araşdırmalarda ki, 10% mədə bağırsaq sistemi əlamətləri onu göstərir ki, 10% də olsa, ağzın seli qışasından, həmin və ya mədə bağırsaq sistemin seli qışasından yoluxma imkanı vardır.